İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti Bakı şəhərində kartdan-karta köçürülməsinə görə 70 vergi ödəyicinə maliyyə sanksiyaları tətbiq edib. Bu barədə Dövlət Vergi Xidmətindən məlumat verilib. Qeyd olunub ki, Dövlət Vergi Xidməti pərakəndə ticarət və yaşayış obyektlərində nağdsız ödənişlərin POS terminal deyil, kartdan-karta köçürmə əməliyyatları vasitəsilə həyata keçirilməsi hallarının qarşısını almaq məqsədi ilə vergi nəzarəti tədbirlərini davam etdirir. Tədbirlər nəticəsində 70 obyektdə müştərilərə sistematik şəkildə kartdan-karta köçürmələr etmək təklif olunduğu məyənnəşdirilib. Həmin sahibkarlıq subyektlərinə protokollar tərtib olundu və maliyyə sanksiyalarının tətbiqi barədə qərarlar qəbul edildi. Dövlət Vergi Xidməti bir daha bildirir ki, nağdsız vəsaitin qəbulu yalnız POS terminal vasitəsilə həyata keçirilməli və bu zaman vətəndaşlara POS terminalın qəbzilə yanaşı nəzarət kassa aparatının çəki də təqdim edilməlidir. İstehlakçıların hüquqlarının müdafiəsi haqqında qanuna uyğun olaraq POS terminalların quraşdırılması, elektron ticarət haqqında qanuna əsasən isə istehlakçıların elektron ödəniş etmək imkanının yaradılması vergi ödəyicilərinin birbaşa vəzifələrinə aiddir. Qeyd edək ki, POS terminalların quraşdırılması məcbur olan obyektlərdə nağdsız ödənişlərin qəbulundan imtina edilməsinə görə bir il ərzində belə hallara birinci dəfə yol verildikdə 1000 manat, ikinci dəfə yol verildikdə 3000 manat 3 və daha çox dəfə yol verildikdə isə 6000 manat məbləğində maliyyə sanksiyalara tətbiq olunur.